Zəhra o xanımdır ki, adın xaliqi həsti, nur ilə yazıb cənnətül-əla qapısında. Zəhra o xanımdır ki, mələklər dayanardı, sadu şəbini öpbəyə taha qapısında. Zəhra o xanımdır ki, qaşı sürmə satardı, huralərə min naz ilə sövda qapısında. Zəhra o xanımdır ki, əlin öptü peyəmbər, eşqə yaradım mənzərə, bala qapısında. Bu günləri iki dünya xanımlarının rəhbəri, seyyidəsi, Həzrəti xanım Fatimə Zəhranın doğum günüdür. Bu münasibətlə mən bütün əhl-i beyt aşiqlərini, xüsusən xanım Fatimə Zəhra sevərləri təbrik edirəm inşallah. Allah tez bir zamanda xanım Fatimə Zəhranın qəbrin hər kəsə nəsib eləsin inşallah, İmam-ı Zaman ağanın da zuhurun təbrik eləsin inşallah. Mən bir sürudla əzizlərimizi inşallah təbrik edəyək. Yenə bəzəndi sərbəsər fələylər, donub süruri şuur ilə ürəklər, açıb cəhanəm göz həyali zəhram, başına göydən gül səpir mələylər, bu Müstəfanın yadigar idi, bu Mürtəzanın iftixar idi, şərəfdə təkdi, gülü fədəşdi, adı bəzəşdi dünyaya, məhi fələşdi, nəbə nəməşdi, adı bəzəşdi dünyaya. Əlinin eşqi gəldi aləmə, cəhanı gülşən etdi Fatimə. Əlinin eşqi gəldi aləmə, sevindi qəlbim Həzrəti Peyğəmbər, Xudaya hər dəm şükr edir o sərvər. Gülür dudağı bəscə şadimandim, Xuda veribdi tün o şahə qonsən, Xuda veribdi tün o şahə qonsən. Deyir Xudaya həmd ola sənə, deyir Xudaya həmd ola sənə, veribsən həm qız ana mənə, gözüm ziyasın, dizim quvasın, əlim əsası zəhradim, ürək səfasim, şərəf hümasim, əlim əsası zəhradim. Əlinin eşqi gəldi aləmə, cəhanı gülşən etdi Fatimə. Əlinin eşqi gəldi aləmə, cəhanı gülşən etdim Fatimə.